Kiyev şəhərində dövlət müstəqilliyinin yaranmasının 28-ci il dönümü münasibətilə Etnik Çələngi adlı festival keçirilib. Festivalda Azərbaycan milli musiqisi və milli geyimi təbliğ olunub. Müslüm Maqamayev adına Azərbaycan Mədəniyyət Mərkəzinin rəhbəri, Ukraynanın xalq artisti, soydaşımız Qurban Abbası və müğənni Natalya Kudryashovanın rəngarəng çıxışları tamaşaçılar tərəfindən maraqla qarşılanıb. Azərbaycan bəstəkarlarının mahnılarının Ukrayna dilində səsləndirilməsi, Azərbaycanın milli rəqs nömrələri festivala əlavə rəng qatıb. Festivalda uşaqlar üçün xüsusi yarışmalar da təşkil olunub. Sevda Cəfərova, Emil Hüseynli, Rüstəm Məmmədov, Əfqan Poladlı, Azərtac, Kiyev.